يا الله، اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. اللهم وفقنا بالتفهم والتفهيم. السابعة التابعة لجملة لها محل ومحلها بحسبها، نحو زيد قام وقعد أبوه. Geçen dersimizde geçtiği şey cümle 7 vakt, 7 muritte, 7 yerde mahalle eyrabda eyleşer. Eyrabın mahallinde eyleşer. 6 denesini okudu. Kaldı 7.si. Hemin 6 deneden birincisi bu idi ki cümle cümleyi haberiye olan. İkincisi cümlə cümləyə haliyyə ola. Üçüncüsü cümlə məf'ulun biha ola. Dördüncüsü muzafun iləyhə ola. Beşincisi cazimin, ədat-ı cazimin, şərt-ı cazimin cavabında vaqi ola. Altıncısı müfrətdən tabi ola, müfrət kəlmədən tabi ola. Yeddincisi isə o cümlədir ki, o cümlədən tabi olar ki, tabi olduğu cümlənin məhəlli eyrabı var. Tabi olduğu cümlənin məhəlli, tabi olduğu cümlə özü eyrabın məhəllində əyləşir. Bir var idi, altıncıda dedik ki, cümlə tabi ola o müfrətdən ki, o cümlə tabi ola müfrətdən. Amma yeddinci deyir ki, cümlə tabi ola o cümlədən ki, eyrabın məhəllində əyləşib. Aydındır. Əs-sabiətu, ət-tabiətu li cümlətin ləha tabi ola o cümlədən ki, ləha məhəllun, həmin o cümlənin, yəni tabi olduğu cümlənin məhəlli var. Və məhəlluha və bu tabi olan cümlədə cümlənin məhəlli, yəni mətbunun, mətbunun məhəlli bi həsəbiha, yəni tabi olduğu cümlənin məhəllinin hesabınadır. Məsələn, Zeydun qamə və qəədə əbuhu bil ətf alə suğra. Deyir ki, Zeydun qamə və qəədə əbuhu kimi ki, və qəədə əbuhunu ətf eləyərsən suğraya. Suğra nə idi? Keçmişdir. Bəli, suğra mübtədanın xəbəri. Qoy burada yazaq, o daha aydın olsun. Deyirik ki, Zeydun qamə və qəədə əbuhu. Bu Zeydun qamə, Zeydun mübtəda, qamə onun xəbəri. Qamə özü cümlədir, cümlə deyil. Cümlədir. Niyə cümlədir? Xəbəri bildirir, söhbəti yox, xəbəri müfrət də bildirər. Qamə niyə görə cümlədir? Nədən deyirik cümlə? Feil faildir də. Qamə feil fail. Zeydun mübtəda. Qamə feil fail, xəbərdə Zeydun üçün. Cümlədirsə oldu nə? Suğra. Mübtədaya nisbətdə oldu suğra. Qamə əgər xəbərdirsə, bunun eyrabı nədir? Mərfu. Məhəllə eyrabda eyləşib. Vav və ətf.
قعد أبوه قعد فعل أبو فاعل هو مضاف إليه ها أبو فاعل قعد چون فاعل هم مضاف هو دا مضاف إليه خوب بو واو واو عطف idi قعد أبوه özü cümlə oldu cümlə olmadı cümlədir də bir dənə nəyin üstünə ətfdi qamənin üstünə ətfdi qamənin məhəlli ərabı nə idi mərfu demək bunun da məhəlli ərabı mərfudur başa düşdün cümlə tabe ola o cümlədən ki o cümlə özü ərabın məhəllində yerləşib bu özü ərabın məhəllində yerləşib düzdür indi məsələn düşün ki زيدون قائمون مفرد زيدون قائمون مبتدا خبر وقعد أبوه burada mətləb artıq dəyişdi Zeydun mübtəda. Qaymun onun xəbəri. Hə? Burada cümlə nəyə tabi oldu? Cümlə müfrədə. Hə? Burada cümlə cümləyə tabi olur. Hansı cümləyə tabi olur? O cümləyə tabi olur ki, o cümlə məhəlli ərabdadır. Ərabın məhəllində əyləşib özü. Bu hansı ərabın məhəllində əyləşibsə, ondan tabi olan cümlənin də məhəlli ərabı həmin şeydir. Bu mərfudursa, məhəllən mərfudursa, demək bu da məhəllən mərfudur. Bu cümlə də məhəllən mərfudur. Amma ikinci misalda cümlə tabi olub nədən? Müfrətdən. Düzdür? Bunun ərabı aşkardadır. Bu nəyinsə məhəllində əyləşməyib ki, elə bu öz yeridir bunun. Müfrədin öz yeridir. Demək bu cümlənin ərabı da nədir? Mərfudur. Aydındır? Rabit də vav. Rabit vav. Düzdür? Vav vav rabitdir də. Yox, bildim usta. Axı, orada cümlə idi, burada müfrədə idi axı. Hə, bizim işimiz, bu günkü dərsimiz budur. Cümlənin cümləyə tabi olması. Hansı cümləyə tabi olması? O cümləyə tabi olması ki, o cümlə məhəlli ərabda eləşir. Bu dünənki dərsimizdə, 6-cı növüdür. Bəli. Hə, bu 6-cı növüdür. Sadəcə bunların ikisini də gətirdim ki, müfrədə tabi olmasın və cümləyə tabi olmasın. Hər ikisi aydın olsun. Burada deyə bilərsən qamə suğradır. Burada qaymuna suğra deyə bilməsi cümlə deyil, müfrətdir. Aydındır? Müfrətdir. Və bunun da rabitə arasında bir vavdır, bir də ki budur. Aydın? Zəmir var. Aydındır? Burada cümlə müfrədə tabi olub, məhəllən mərfudur. Burada cümlə cümləyə tabi olub, o cümləyə tabi olub ki, rəf yerində əyləşib. Və ona görə də bu cümlənin ərabı mərfudur. Aydındır? Deyir ki, bəli, əs-sabiətu, yeddincisi, yəni o cümlələrdə, o cümlələr ki, ərabın məhəllində əyləşər, onlardan yeddincisi, li cümlət, ət-tabiətu, li cümlətin, ləha məhəllun. O cümlədən tabi olan cümlədir ki, o cümlənin məhəlli var. Və məhəlluha, yəni bu tabi olan cümlənin məhəlli, bi həsəbiha həmin o ərabın yerində əyləşən cümlənin məhəlli hesabınadır. Aydındır. Qısa yazıb, amma izahı genişdir. Nəhvu Zeydun qamə və qədə əbuhu. Zeydun qamə və qədə əbuhu. Zeydun mübtəda, qamə onun xəbəri. Qamə özü suğradır. Fel fail, cümləyi xəbəriyyədir, suğradır. Məhəllən mərfudur. Vav, vav ətvidir, ətvinəsək, qədə əbuhu tabidir, nədən qamədən? Ki, məhəllən mərfudur. Aydındır, çünki qamənin özünün məhəlli mərfudur, bunun da məhəlli mərfudur. Aydındır, deyirsən ki, və bil ətv ələ suğra, suğraya ətv eləməklə. Aydındır. Bədələn bi şərti kuniha əvfa bi tədiyyətil murad və təqəu və təqəu və qahən cümlə vaqi olar. Bədələn, bədəl vaqi olar. Nə cür bədəl vaqi olar? Bi şərtin kuniha əvfa bi tədiyyətil murad.
bu şərtlə ki, həmin o cümlə ki, bədəl vaqi olacaq, vəfa eləsin, yəni yetirsin, yerinə yetirsin, vəfa eləsin bi təədiyyətil murad, məqsədi çatdırmaqla. Məsələn, nə demək istəyir? Bir nəfər gəlib dayanıb bizim yanımızda, misalı da elə budur. Bir nəfər gəlib dayanıb yanımızda. Deyirəm ki, rədd ol burdan. Həmin o bir nəfərə deyirəm, rədd ol burdan. O adam üçün təəccüblü qalır ki, mənə niyə görə bu adam belə dedi? Mən rədd olu izahat verməliyəm ya yox? İzah eləməliyəm de, niyə rədd ol burdan? Niyə? İstəmirəm sən bizim yanımızda olasan. Rədd ol burdan, istəmirəm sən bizim yanımızda olasan. Rədd ol burdan bu əmirdir. Hə? İstəmirəm sən bizim yanımızda olasan, artıq bu bədəlidir, rədd olun bədəlidir. Yəni onun açıqlamasıdır da. Yəni izahat verirəm ki, sən niyə görə istəmirəm sən burada olasan? Aydındır. Deyir ki, ya da cümlə bir dənə bədəl olar. Cümlə bir dənə bədəl olar. Bu şərtlə ki, mübəddəlun minhi neynəsin? Məqsədini çatdırsın. Mübəddəlun minhin eyrabı nədirsə, cümlənin məhəlli də həmin şey olacaq. Aydındır. Baxaq. Bir də oxuyuram. Və təqəu bədələn, təqəu yəni ki cümlə vaqe olar bədəl beşərtin kovniha avfa bitədiyyətil murad. Bu şərtlə ki o cümlə yetirə vəfa elə məqsədi, yəni çatdıra məqsədi, əda eləyə məqsədin həqqini. Aydındır. Nəhvu əqulu ləhu irhəl. Deyirəm onun üçün ki çıx ged. İrhəl yəni çıx ged. Əmr forması. İrhəl, la tuqimənnə indənə, dayanma bizim yanımızda. İndi burada irhəl mübəddəlun mindir. Yəni rədd oldu, elə bir çıx ged. Nə ilə, bunun bədəli nədir? La tuqimənnə indənə. Cümlə la tuqimənnə, yəni ki, dayanma bizim yanımızda. La tuqimənnə indənə, yəni bizim yanımızda dayanma. İrhəlin bədəli budur. İrhəlin eyrabı nədir? İrhəl feili əmridir. Özü nəyin məhəllindədir? Əqulu feil fail. Ləhu car məzrun mütəlləqdə əquluya. Əqulu feil faildirsə, irhəl onun məf'uludur. Hə? İrhəl əgər əqulunun məf'uludursa, qol maddəsidir də. İrhəl əgər əqulunun məf'uludursa, məhəllən nədir? Mənsubdur. Məhəllən mənsubdur. Düz. İndi la tuqimənnə indənə cümlə cümləyi bədəliyyə nədən irhəldən? O da mənsubdur. O da mənsubdur. Məhəllən mənsubdur. Aydındır. Və illa fəkun fi sirri vəl cəhri müslimə bu şeirin arxasıdır. Əsas məhəlli şahidimiz əqulu ləhu irhəl la tuqimənnə indənə. Budur. Aydındır. Başa düşdün. Təfsilun axər. Əl-ulə mimma la məhəllə ləhu la məhəllə ləhu əl-müstənəfətu. Başqa bir təfsil. Başqa bir təfsil yəni nə demək? Biz bu əvvəldə keçdik ki cümlə, cümlənin halətlərindən keçdik ki cümlə 7 yerdə məhəlli eyrabda olar, 7 yerdə heç bir şeyin də məhəllində əyləşməz. Yəni, müstəqil bir cümlə olar. Heç bir şeyin yerində, heç bir eyrabın yerində əyləşməz. Demərik ki, bu cümlə məhəllən, məsələn, mərfudur, məhəllən mənsubdur, məhəllən məcrurdur. Demərik. Cümləni sahib-i səmədiyyə böldü 2 hissəyə. Dedi ki, 14 cür cümləmiz var. 7-si eyrabın məhəllində əyləşər, 7-si eyrabın məhəllində əyləşməz. Yəni, müstəqil cümlə olur. Bu məhəlli eyrabda əyləşən cümlələri oxuduq, gəldik, yetişdik o cümlələrə ki, onların məhəlli eyrabı olmaz, müstəqil olarlar. Mimma la məhəllə ləhu. Digər bir təfsil o şeydədir ki, o cümlələrdədir ki, onlar üçün məhəl yoxdur. Birincisi nədir? Əl-ula əl-müstənəfətu. Cümləyi müstənəfə.
cümle-i müstənəfə nə demək idi? Və hiyəl müftətihu bihəl kəlam əl-münqətiə əmma qəbliha. Deyir, cümle-i müstənəfə. O cümləyə deyərlər ki, ya kəlam onu ilə başlayır, əl-müftətihi kəlamdır. Yəni, kəlamı onunla başlayırsan. Cümlənin, istəyirsən bir dənə mövzuyu açasan, mövzunu o cümlələ başlayırsan. Heç bir şeydən tabi deyil ki, nə xəbər yerində əyləşməyib, nə hal deyil, nə... Sadəcə kəlam onu ilə başlanıldı. Müstənəfə ona deyərlər. Əgər, məsələn, bir kəlam ki, bir cümlə ki, kəlam onu ilə başlanılır, ona deyirlər cümləyi müstənəfə və heç bir şeyində yerində əyləşməyib. Müstənəfə özü iki cürədir. Ya müftətihi kəlamdır, ya da münqətidir öz maqəblindən. Münqətiə nədir? Münqətiə budur ki, kəlam heç onunla başlamayıb, başqa bir cümlə ilə başlayıb. Bu, mövzunun ortasında və yaxud da axırında gəlib, amma öz maqəbliyindən heç bir əlaqəsi yoxdur. Yəni, adiyyəti yoxdur maqəblinə. Bizdə ona adətən deyərlər abzas. Abzas deyərlər. Ya kəlam abzasla başlayar. Heç bir, yəni özündən qabaqçı cümləyə adiyyəti yoxdur. Və yaxud da baxarsan, görərsən ki, mövzu gedir, mövzunun içərisində birdən-birə mətləb dəyişdi. Heç maqəbliyindən əlaqəsi yoxdur. Ona deyərlər münqətiə. Müstənəfə, cümləyi müstənəfə. İki hissəyə bölünür. Müftətihi kəlam, bir dənə, bir də münqətiə. Münqətiə nədən? Maqəbliyindən. Aydındır. Deyir ki, əl-müstənəfətu. Deyir, birincisi cümləyi müstənəfədir. Və hiyə, hiyə qaydacaq müstənəfəyə. Əl-müftətihu bihəl kəlam. Əl-müftətəhu bihəl kəlam. Açılar onunla kəlam. Yəni, başlanılar onunla kəlam. Əvül-münqətəə. Ya da həmin o müstənəfə, cümləyi müstənəfə, olar münqətəə. Nədən münqətəə? Əmma qəbli. Ha, öz ma qəblindən. Nəhvü, misal üçün, فَلَا يَحْزُنْكَ فَلَا يَحْزُنْكَ قَوْلُهُمْ اِنَّ الْعِزَّةَ لِلَّهِ جَمِيعًا. Burada məhəll-i şahid اِنَّ الْعِزَّةَ لِلَّهِ جَمِيعًدir. فَلَا يَحْزُنْكَ قَوْلُهُمْ. Bu bir cümlə. اِنَّ الْعِزَّةَ لِلَّهِ جَمِيعًا. Bu da ikinci bir cümlə. Bu münqətəədir. Bunun maqəbliyindən heç bir adiyyəti yoxdur. Düzdür? Fəla yəhzun ki qəvluhuma da deyə bilərik ki, bu da cümləyi müstənəfədir. Fəla yəhzun ki qəvluhuma da deyə bilərik ki, bu da müstənəfədir. Çünki kəlam bununla başlayır. Müftətihədir. Birinciyə deyəcək, fəla yəhzun ki qəvluhuma deyəcək ki, cümləyi müstənəfədir. Hə? Niyə görə? Çünki müftətihi kəlamdır. Kəlamı açan. İnnəl izzətə lillahi cəmiyənə də deyəcək, cümləyi müstənəfədir, amma münqətəə. Nədən münqətə deyil? Maqəbliyindən heç bir adiyyəti yoxdur. Aydındır. Yəni, bu tamam başqa kəlmə bu. Və kəzalikə. Və kəzalikə cümlətul amilil mulğa li təəxxurihi. Və deyir, bu cürədir. Yəni, məhəlli eyrabı olmaz. Nəyin məhəlli eyrabı olmaz? O cümlənin ki, o cümlə amildir. Amma ilğa olunub əməldən li təəxxurihi təxirə düşdüyünə görə. Məsələn, indi o hansı amildir ki, təxirə düşəndə əməldən ilğa olar. Hansı amildir? Bu amildir ki, o əfəal-ı qulubda var, əlimtu babında. Məsələn, deyirsən ki, bir var deyirsən ki, əlimtu zeydən, məsələn, qaimən. Zeydən qaimən. Əlimtu zeydən qaimən. Əlimtu feil faim. Zeydən birinci məfu, qaimən ikinci məfu. Xoq.
Bu əlimtu bunların başına gəlməmişdən əvvəl mübtəda xəbər idi. Düzdür? İndi əlimtunu biz təxirə salırıq. Öz məmurundan. Deyirik Zeydun Zeydun qaimun qaimun əlimtu əlimtu hə? Yadua düşdü. Əlimtu, bəli, əlimtu təxirə düşdüyünə görə, öz məmulundan təxirə düşdüyünə görə eləyə bilməz Zeydun qaimunda əməl eləsin. Hə? Deyir ki, bu cür hallarda əlimtu özü cümlədir də, feil faildir. Düzdür? O amili ki, əməldən ilğa olunub, heç bir əməl eləmib, litəəxurihi, yəni təxirə düşdüyünə görə əməldən ilğa olunub, o cümlənin məhəlli eyrabı olmaz. Məsələn, burada düzün ki, əlimtun eyrabı nədir? Deyəcəksin ki, əlimtunun heç bir eyrabı yoxdur. Niyə eyrabı yoxdur? Axı, bu cümlədir. Deyəcəksin, olsun da cümlə. Bu, o cümlələrə aiddir ki, onların məhəlli eyrabı yoxdur. Çünki bu cümlə o amillərdəndir ki, ilğa olunub, təxirə düşdüyünə görə ilğa olunub əməldən. Aydındır, heç bir eyrabı yoxdur. İki kəlmənin ortasında da gəlsə. İki kəlmənin ortasında gəlsə, artıq o aiddir başqa bir mötərizə cümləsinə. Mötərizə, onu da keçirik. Və kəzalikə, və deyir bu cürədir, yəni o cümlənin məhəlli eyrabı olmaz. Cümlətul amil... O cümlə ki, amildir, əl-mülğa litəəxurihi, ilğa olunub təxirə düşdüyünə görə əməldir. Aydın, bundan söhbət gedir. Əmməl-mülğa litəvəssutihi fəcümlətun mu'tərizətun. Amma əgər ortada gəlsə, ilğa olsa əməldən, ona deyərlər cümləyi mu'tərizə. O, bu hissəyə aid deyil. Aydındır. Bu cümləyə müstənifədir. Əgər ortada gəlsə, Zeydun qaimunun ikisinin ortasında gəlsə, o artıq aiddir cümləyə mötərizəyə. Cümləyə mötərizənin də məhəlli eyrabı yoxdur ki. Düzdür? Deyir, aiddir cümləyə mötərizəyə. Əs-saniyyətu, ikincisi, yəni o cümlələrdən ki, məhəlli eyrabı olmaz, onlardan ikincisi, Əl-mu'tərizətu və hiyə deyir, ikincisi mu'tərizədir, cümləyə mu'tərizədir. Əgər cümləmiz cümləyə mu'tərizə kimi vaqi olarsa, məhəlli eyrabı olmaz. Cümləyə mu'tərizə niyə deyirik? Və hiyə cümləyə mu'tərizə o şeydir ki, Əl-mutəvəssitətu beynə şəyəyin vaqi ola iki şeyin arasında. Mütəvəssit ola iki şeyin arasında. İki dənə şeyin arasında gələ, ona deyirlər cümləyi mötərizə. Yəni, həmişə bu cür olar. Bəli, həmişə bu cür olar. Min şəni hima. Bu himanı qaytaracaqsan şey əyinə. Deyir ki, o iki şeyin şəni budur ki, yəni hansı iki şeyin arasında gələndə mötərizə olar? O iki şeydən söhbət gedir ki, şəni hima, yəni onu demək istəyir. O iki şeydən söhbət gedir ki, Ədəmu təvəssüti əcnəbiyyin bəynəhuma deyir, onların ikisinin arasında əcnəbinin olmaması lazımdır. Aydındır? Yəni, lazımdır ki, o iki şeyin arasında əcnəbi bir şey düşməsin. Məsələn, mübtəda və xəbər. Mübtəda və xəbərin ortasında əcnəbi şey olmaz. Olmaz ki, fasilə olsun. Əgər varsa, ona deyəcək cümləyi mötərizə. Silə, mosul. Mosul və silə. Bunlar bir-birləri ilə bir yerdə gələrlər də. Mosul varsa, siləsi də olacaq. Demək, silə ilə mosulun arasında olmaz əcnəbi düşsün. Əgər düşübsə, demək, mötərizə kəlamdır. Aydındır. Yəni, bu cür edir. Deyir ki, min şənihima, yəni o iki şeyin şəni budur ki, Ədəmu təvəssüti əcnəbiyyin bəynəhuma. Onların ikisinin arasına bir dənə əcnəbi düşməsin. Aydın.
ve teg'u galiben beynel fe'l ve me'mulihi. Vaqi olar cümle-i mötərizə. Teg'unun huvəsi qayıdır, hiyəsi qayıdır cümle-i mötərizəyə. Cümle-i mötərizə vaqi olar galiben fe'lnə me'mulu arasında. Görərsən fe'l gəlir, fe'lin me'mulu nədir? Ya faildir, ya məf'uldur. Hə? Fe'lnə məmulunun arasında bir dənə cümlə gələrsə, həmin cümləyə deyəcəyik cümle-i mötərizə. Hə? Məsələn, feili gətirib, bir dənə başqa bir söz gətirib, sonra ardıca failin gətirib. Feilin failin gətirib. Faillə feilin arasında və yaxud da fail məf'ullə feilin arasında fasilə salan cümləyə cümle-i mötərizə deyəcəyik. Və bu cümle-i mötərizənin məhəlli irabı yox. Müstəqil bir cümlədir. Aydındır. Və buna deyərlər cümle-i mötərizə. Deyir, vaqi olar cümle-i mötərizə qalibən feillə məmulu arasında vəl mübtədəi və xəbərihi və mübtədanan xəbər arasında. Məsələn, zeydun əlimtu qaimun. Aydındır. O da cümle-i mötərizədir. Vəl musul vəsilətihi. Musul ilə siləsinin arasında. Aydın. Vəl qəsəm və cavabihi, qəsəmlə qəsəmin cavabının arasında. Yəni, bunları yadında saxlaya. Vəl mousuf və sifətihi, mousufla sifətin arasında. Neçədə nə elədi? Feil öz məmulu ilə, mübtəda xəbəri ilə, mousuf siləsi ilə, qəsəm cavabı ilə, mousuf sifəti ilə, 5 dənə. 5 şeyin arasında vaqi olan cümlə, cümləyi mötərizədir. Aydındır. Bunu yadında saxla və əzbərlə. Cümle-i mötərizənin də birliyi nədir? Əs-salisətu. Həmin o cümlələrdən üçüncüsü ki, hansı cümlələrdən? O cümlələrdən ki, onların məhəll-i irabı olmaz. Onlardan üçüncüsü əl-müfəssirətu. Cümle-i müfəssirədir. Yəni, təfsir eləyən cümlə. Və hiyə Yəni, o müfəssirə, cümle-i müfəssirə, hiyə qayıdır cümle-i müfəssirəyə. Əl-fəzlətul kaşifətu lima təlihi. Fəzlə, yəni ki, artıq, lazımsız. Başa düşürsən, artıq və lazımsız deyəndə, yəni fəzlənin lüğəti mənasını deyirəm. Amma burada fəzlə, yəni o mənadakı rükünü kəlam deyil. Kəlamın rükünü deyil. Yəni, sadəcə bu, hansısa sözü təfsir vermək üçün gətirilib. Aydındır. Cümle-i müfəssirə o cümlədir ki, fəzlətul kaşifə limatəlihi. Tilv etdiyi cümlənin mənasını kəşf eləyər. Kəlamda bir dənə fəzlədir, yəni artıqdır. Kəşf eləyər, kaşifə, yəni kəşf eləyər lima təlihi, özündən qabaq tilv elədiyi nəyi? Cümlə. Məsələn, deyirsən ki, İnnə məsələ İsa indəllahi, həqiqətən Allahın yanında İsa'nın məsəli, kəməsəli Adəm, Adəmin məsəlidir. Bura qədər. Nə olmuşdu ki, Adəmə? Mən sən bilmirsən, heç ümumiyyətlə dindən xəbərin yoxdur. Sən fəqət İsanı tanıyırsan, bilirsən ki, İsa xanım Məryəm salamullah əleyhanın evladıdır. İsa bir cürə dünyaya gəlib ki, ümumiyyətlə onun atası olmuyor. Hə? Və onun atası olmadığına görə də, əstəğfurullah, əl-əyazubillah, ona ad verirsən ki, bu Allahın oğludur. Atası olmayıbsa, Demək, bu Allahın oğludur da. Mən də çalışıram, sənə izah verim. Deyirəm ki, xeyr, sən düşündüyün doğru deyil. İsanın məsəli eyni ilə Adəmin məsəlidir. İndi məsələ burasındadır ki, sən Adəmi də tanımırsan. İndi mən məcburam, sənə Adəmin halətindən təfsir verəm. Adəmi mən niyə görə İsa'ya misal gətirdim? Deyirəm ki, xələqəhu min turabin. Adəmi Allah-u Teala torpaqdan yaratmışdı. Yəni, İsa'nın heç olmasa anası var idi. Və İsa'nı doğmaq üçün bətin var idi. Dünyaya gətirmək üçün bətin var idi.
Amma Adem üçün nə ana var idi, nə ata var idi, nə də bətin var idi. Xəliqəhu min turabin. Allah Taala onu torpaqdan xəliq elədi. Təfsir elədim, eləmədim? Yəni Adəmin məsəlini təfsir elədim. Bu xəliqəhu min turabin cümləyi müfəssirədir məsəli Adəm üçün. Məsəli Adəm üçün. Aydındır? Bunun məhəlli erabı olmaz. Amma bəzi nəhv alimləri gəlirlər, deyirlər ki, bunun cümləyi müfəssirənin məhəlli erabı var. Bəzi nəhv alimləri deyirlər ki, bunun məhəlli erabı var. Məhəlli erabı nədir? Təfsir olunmuş cümlənin məhəlli nədirsə, onun da məhəlli odur. Məsələn, kəməsəli Adəm. Adəmin erabı nədir? Məcrur, kəməsəli Adəm. Hə? Demək, xələqəhu min turabin cümləsinin də məhəlli məcrurdur. Bəzi alimlər belə deyirlər. Sən hansını qəbul eləyərsən? Qəbul eləyərsən, bunu qəbul eləməzsən. Özün fikirləş, qəbul eləyə bilərsən, eləyə bilməzsən. Mən bunu qəbul eləyərim. Mən qəbul eləmirəm ki, cümləyi müfəssirə məhəlli erabdan xalidir. Mən bunu qəbul eləmirəm. Bu mənim fikrimdir. Bu bəndənin fikridir. Amma burada sahibi səmədiyyə qeyd edib həmin bu cümləyi müfəssirəni nə də məhəlli erabı olmayan cümlələr arasında. Mənim əlimdə dəlilim var və o dəlilə əsasən qəbul edirəm ki, bəli, bu müfəssirə, cümləyi müfəssirə nədir? Məhəlli erabı var. Məhəlli erabı da təfsir olunan cümlənin məhəllidir. Niyə xələqəhu min turabin? Bir dənə rabit var aralarında. Xələqəhu zəmir qayıdır. Adəmə zəmir qayıdır. Rabit də varsa və bilirsənsə ki, bu cümlə ona aiddir, maqəblindən münqətiə deyil ki. Aidi var da bu. Həm də ki, buna fəzli kəlam demək olmaz. Rökni kəlam olmasa da fəzli kəlam deyil. Aydındır. Məhəllə irab götürmək olur. Xoş, bu bizim fikrimizdir. İndi bu əsas, indi bunu burada belə yazılıb, biz də bunu belə qəbul etmək məcburiyyətindəyik. Vəl əsəh səhih qola əsasən ənnəhu la məhəllun ləha. Həqiqət budur ki, onun məhəlli yoxdur. Cümləyi müfəssirənin məhəlli yoxdur. Hə? Bu, sahibi səmədiyyən fikri. Və qilə hiyə bi həsəbi ma tufəssiruhu. Və bir dəstə nəhv alimləri deyiblər ki, onun, yəni cümləyi müfəssirənin hesabı ma tufəssiruhu. O şeyin hesabıdır ki, onu təfsir eləyib. Aydındır. Yəni, bunun məhəlli müfəssirun minihin məhəllidir. Aydındır. Ər rabiə. Dördüncüsü. Yəni, o cümlələrdən ki, onların məhəlli erabı olmaz, onlardan dördüncüsü silətul mosul. Mosulun siləsidir. Yəştəritu kounuha xəbəriyyətən məlumətən lil muxatəb. Deyir ki, mosulun siləsidir, dördüncüsü, dördüncü cümlə ki, onun məhəlli erabı olmaz, o cümlənin məhəlli erabı yoxdur ki, o cümlə silədir bir dənə mosul üçün. Həmin o silənin şərti nədir? Birinci şərti budur ki, xəbəriyyə olsun, yəni inşaiyyə olmasın. O silə xəbəriyyə olsun. Məlum olsun müxatəb üçün. Yəni, müxatəb bilsin söhbət nədən gedir. Silə məlum olsun müxatəb üçün. Müştəmilətən ələ zəmirin mutabiqin lil mosul. Silə şamil olsun o zəmirə ki, o zəmir mutabiqdir mosulla. Mosulla mutabiq olan zəmirə şamil olsun. Məsələn, deyirəm ki, ca-ənil ləzinə. Ca-ənil ləzinə.
gəldi mənim yanıma, gəldi yanıma o kəslər ki, əlləzinə deyirəm də, cəm deyirəm. Əlləzinə mosulu cəmdir. Hə? Qa, məsələn deyirəm ki, ca ənilləzinə qa imun, qa mə əbu hum. Hum, cəm dedim də. Qaimdir onların qamə əbuhum silədi əlləzinə üçün. Hə? Bir dənə bulub cəm zəmir var ona əlləzinəyə qayıtmağa var. Yəni silənin zəmiri mosulun zəmiri ilə mutabiq olmalıdır. Müfrətdə, təsniyədə, cəmdə. Və yaxud da deyirəm ki, ca ənil ləzani. Ca ənil ləzani. Təsniyədən söhbət edir. Əlləzani. Cə ənilləzani qamə əbuhuma. Qamə əbuhuma. Aydın. Qamə əbuhuma. Huma zəmiri təsniyədir. Qayıtdı təsniyədir olsunlar. Demək, silədə bir dənə zəmir olmalıdır. Həmin o zəmir mütabiq olmalıdır mosulun haləti ilə. Aydındır, müfrət və təsniyə və cəm baxımından. Deyir ki, dördüncüsü mosulun siləsidir. Mosulun siləsində yüştərətü qovnuha xəbəriyyətən məlumətən şərt olunub ki, o olsun, yəni silə, cümləy silə, xəbəriyyə olsun, məlum olsun müxatəbi üçün, öz də şamil olsun, müştəmilətən ələ zəmirin, şamil olsun bir dənə zəmirə, o zəmir nə cür olmalıdır? Mutabiqin lil mosul, mosulla mütabiq olsun. Aydındır, həmin zəmir mosulla mütabiq olsun. Əl-xamisə 5-ci, yəni o cümlələrdən ki məhəlli eyrabı olmaz onlardan 5-cisi Əl-mücabu bihəl-qəsəm o cümlədir ki ona cavab verirlər qəsəmə and içməyə yəni cavabı qəsəmdə cavabı qəsəmdə vaqi olan cümlənin məhəll-i eyrabı olmaz. Yəni, qəsəmin cavabında, and içməyin cavabında vaqi olan bir cümlə. And içməyin cavabında vaqi olan cümlənin məhəll-i eyrabı yoxdur. Məsələn, misal gətirib. Yasin vəl-Quranil-Həkim İnnəkə ləminəl-Mursəlin Yasin ya nida Sin munada Həzrət Peyqəmbər sallallahu aleyhi və aleyhi və səlləmə xitabdır. Allahümme sallam. Vəl Qur'anil Həkim. And olsun hikmətli Qurana. Vəl Qur'anil Həkim. Vav vav qəsəm. Qur'anil Həkim and içilən şey. Hə? İnnəkə ləminəl mursəlin. Bu innəkə ləminəl mursəlin cavabı qəsəm. İnnə hərfi müşəbbəhə bil fiil. Müşəbbəh bil fiil, hə? Kafi xitab, onun ismi, ləminəl mursəlin, onun xəbəridir, hə? İnnəkə ləminəl mursəlin bütövlüydü cavabı qəsəmdir. Bunun məhəll-i eyrabı olmaz. Aydın, məhəll-i eyrabı yoxdur. Nəhvu, Yasin vəl-Quranil Həkim, innəkə ləminəl mursəlin. Bunu izah verdik. Və məta, indi burada biraz diqqətli ol, diqqətə çox böyük ehtiyac var. Və məta içtəməə şərtun və qəsəmun. Və deyir, nə zaman ki, bir yerə cəm ola şərt və qəsəm. Şərt də gəlib, qəsəm də gəlib. Şərtlə qəsəm bir yerdə gəlibsə nə olmalıdır? Diqqətli cəm elə, Cavaba ehtiyacı var. Şərtin də cavaba ehtiyacı var. Qəsəmin də cavaba ehtiyacı var. Düzdür? Qəsəmin də bir də cavabı olmalıdır. Şərtin də cavabı olmalıdır. Hər ikisi bir də cavab istəyir. Deyir, bir zaman ki, qəsəmlə şərt bir yerə cəm oldu. O cavabın haləti nə olacaq? Bu cavabı biz qəsəmə verəcəyik, yoxsa şərtə verəcəyik? Kimə verəcəyik bunu?
Deyir uktufiye bi cevabil mutekaddem minhuma. Deyir kifayetlenersen, kifayetlener bi cevabil mutekaddem minhuma. Onlardan hansı müqaddemdirsen. Deyir mesela bir dana şart gelip, bir dana qəsəm gelip. Cəm olublar bir yere. Birinci şart gelip, ikinci qəsəm gelip. Sonra dallarıca bir dənə cavab gəlir. Bu cavabı kimə verim? Qəsəmə verim, şərtə verim. Deyir, hansı qabaqdır ona? Uktufiyə bir cavabil mütəqəddəm minuma. Onlardan hansı müqəddəmdirsə cavabı verəcəksən ona. Aydındır, cavabı verəcəksən ona. İlla, yəni o yerdə fərq eləyər ki, iza təqəddəməhə, səndə təqəddəməhədir, səhvdir. Huma düzəldərsən ona. Təqəddəmuhuma. İza təqəddəmuhuma ma yeftəqiru ila xəbərin fəyüktəfə bi cavabi şərt. Məgər bu iki deyir müqəddəm ola onların hər ikisinə. Yəni şərtə də və qəsəmə də, şərtdən də və qəsəmdən də qabaq bir dənə elə bir şey gələ ki yeftəqiru ilə xəbər. Xəbərə ehtiyacı var. Məsələn, şərtlə qəsəm cəm olub bir yerə. Hə? Amma şərtlə qəsəmdən qabaq bir dənə elə bir şey gəlir ki, onun xəbərə ehtiyacı var. Xəbərə ehtiyacı olan şey nədir? Müftədə. Zeydun vəllahi. Məsələn, deyirsən ki, Zeydun vəllahi inqamə lə əqumu yazıram bunu. Onda deyir həmin bu zamanda cavabı verəcəksən sən şərtə. Əgər bu şərtlə qəsəmdən qabaq elə bir şey gəlsə ki o şeyin mübtədaya ehtiyacı olsa o halda o cavabı verəcəksən hər halda nəyə? Şərtə. İstəyir şərt qabaqda olsun, istəyir mütləqən deməkdən məqsədi budur ki, istəyir şərt qabaqda olsun, istəyir şərt qəsəmdən sonra gəlsin. Misalların yazımı aydın olacaq. Bilməm, heç nə çatmadı. Baxmalıdır mənə. Amma aydın olacaq. Məsələn, deyirsən ki, bax, bir, vəllahi, İnqamə vəllahi inqamə Zeydun lə əqumu izah verək. Vav-vavı qəsəm. Allah müqəssəmun bil. Hə? İni şərtiyyə. Qamə Zeydun şərt. Ləəqumu cavab. İndi bu cavab qəsəmin cavabıdır, yoxsa şərtin cavabıdır. Hə? Dedik ki, hansı birinci gəlirsə bu cavabı verəcək ona. Demək, bu cavab, ləəqumu. Cavab, vəllahi birinci gəldiyinə görə qəsəmin cavabıdır. Aydın. İndi bunun əksinə yazırıq. Yazırıq ki, in vəllahi qamə zeydun lə əqumu İni şərtiyyə vəllahi qəsəm qamə zeydun şərt hə? İni şərti lə əqumu kimin oldu? Cavab bu cavab bir dənə cavabdır. Bunu kimə verək? Qabaq gələn indi. İnə verəcək. Hər halda hər ikisinə verəcək. Yəni qabaqda gələn hansıdırsa ona. Birinci gələn kimdirsə ona verəcək. İndi üçüncü halət. Zeydun
Zeydun in laf et belə deməyə. Zeydun vəllahi vəllahi in qamə in qamə lə'əqum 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 Zeydun mübtəda. Mübtəda nəyə ehtiyacı var? Xəbərə. Vəllahi qəsəm. İnqamə şərt. Lə'əqumu cavab. Hə? Lə'əqumu verəcü biz inqaməyə. Aydındır. Birinci. Hə? Birinci götür. Əgər deyirik ki, bunların ikisi bir yerə cəm ola. Yəni, qəsəmlə şərt ikisi bir yerə cəm ola. Cavabı biz verəcük birinci hansı gəlirsə ona. Amma deyir, əgər bunlar ikisi bir yerə cəm olsa da, onlardan qabaq elə bir şey gələ ki, onun xəbərə ehtiyacı var. Əgər xəbərə ehtiyacı varsa, cavabı biz dərhal şərtə verəcük. İstəyir şərt sonra gəlsin, ya əvvəldə gəlsin. Başa düşdün? Qəşək. Deyir ki, bir də oxuyuram ibarəti. Və mətə içtəməə şərtun və qəsəmun. Və o zaman ki, cəm ola şərt və qəsəm. Şərt və qəsəm bir-biri ilə cəm olduğu zaman uqtufiyə bi cavabil mütəqəddəm minhuma. Kifayətlənər cavabı onlardan birincisinə verməklə, qabaqda gələninə verməklə. İlla məgər bu iki iza təqəddəməhuma. Məgər bu iki onlardan qabaq gələ, yəni şərtdən və qəsəmdən qabaq gələ nə? Ma o şey ki, yəftəqiru ila xəbərin. Ehtiyacı var bir dənə xəbərə. Yəftəqiru yəni ehtiyacı var. Ehtiyacı var bir dənə xəbərə. Fəyüktəfa bi cavabi şərt. Və o zaman kifayətlənərsən cavabı şərtə verməklə mutləqa. Yəni, istəyir şərt qabaqda gəlsin, istəyir axırda gəlsin. Fərqi yoxdur. Cavab şərti verək. Aydın? Xub, əs-sadisətu. Altıncı, keçək ya bəsdir. Əs-sadisətu. Altıncısı, yəni o cümlələr ki, o cümlə məhəlli eyrab yerində əyləşməz, eyrabın məhəllində əyləşməz. Ondan altıncısı əl-mücabu biha şərtin qeyri cazim. Deyir, o şərtin cavabında gələn cümlədir ki, o şərt cəzm edən, cəzm verən şərt deyil. Əgər şərtimiz, ədat-ı şərtimiz, yəni ədat-ı şərt iki cürətdə bəziləri cəzm verər, bəziləri cəzm verməz. Əgər cəzm verən olsa, onun cavabında gələn cümlə məhəllə məczumdur. Keçmişdir. Əgər ədat-ı şərtimiz qeyri cazim olsa, onun cavabında gələn cümlə məhəlli yoxdur. Aydındır. Elə mübtəda xəbər kimi də oxucuq. Nəhu iza ciətəni səndə nə yazıb? Ukrim tukə yazıb. Yoxsa ukrimukə yazıb. Ukrimukə. Ukrimukə? Bəli. Burada səhv yazıb onda. Burada yazıb əkrəm tukə. Bunun səhv yazıb. Ukrimukə olmalıdır. İza cəitəni ukrimukə. Aydın? Bəli. İza ədat-ı şərt. Cəitəni şərtin özü. Hə? Fel fail məf'ul. Hə? Ukrimukə cavabı nədir? Şərtidir. Burada iza o ədatı şərtdəndir ki, cəzm verməz. Ukrimukə özü bir dənə cümlədir. Deyərsən ki, birdən deyərsən ki, bu məhəllə məczumdur, məhəlli yoxdur ki onu. Ukrimukə müstəqil bir cümlədir. Aydındır. Və fi hökmi həl mucabu biha şərtin cazimin. Deyir ki, onun hökmündə cazimin şərti, şərtinin cavabı kimi.
ولم یکترین بلفا ولا بی ازایل فجائیه احتیاج یوخدو که فایه یخنلاشسن و ازای فجائیه یخنلاشسن مثلا نه وار ایده جازمده او ادات شرط که اونون جازم ورنده اونون شرطی بو ایده که onun cavabında ya fa gələrdi əvvəlində ya da izai fucaiyə gələrdi. Deyir onun hökmü burada olmayacaq. Aydındır? Və fi və fi hukmi hal mucabbiha şərtin cazimin və deyir o hökmdəki o şərti cazimin cavabında gəlirdi. Vələm yəktərim bil fa. Burada deyir yaxın olmayacaq faya. ولا بی ازایل فجائیه نه ده ازای فجائیه نه هو این تقوم اقوم این تقوم اقوم ایدن ده یل بیلا از سابعتو نهایت او جملنین که محل اعرابی یختو اوندن یتدینجسی اتابعتو لما لا محل لهو او جملدی که tabi olar o cümleden ki onun mehalli yoktur. Bu cümle tabidir o cümleden ki onun mehalli irabı yoktur. Demek onun mehalli irabı yoktursa bunun da mehalli irabı olmayacak. O hansı cümle olabilir sence ora bakmadan de. Hansı cümleden tabi olabilir ki onun mehalli irabı yok. Səncə hansı cümlədən tabi ola bilər? Bir az bir damcı beyni işlətsin tapacaqsan. Məntiqdir təsəvvür elə. Hansı cümlədən cümlə hansı cümlədən tabi ola bilər ki, o tabi olduğu cümlənin məhəllə irabı yoxdur. Hansı cümlələr məhəllə irabı olmur? Cümlə ya müstənəfə olsun, ya mötərizə olsun. Dərsin için deyir da. Əgər yəni bu cümlələrin birindən tabi olsa, o cümləyə tabi olan cümlənin də məhəll-i irabı yoxdur. Gərək bu məhəll-i irabı ola ki, onun da məhəll-i irabı ola da. Aydın? Hə, biraz beyin işlənmək lazım. Deyir, ət-tabiətu, yeddinci o cümlədir ki, tabi olan lima o şeydən ki, la məhəllə ləhu, onun məhəlli yoxdur. Nəhvu, ca-əni zeydun, فَاَكْرَمْتَهُ جَاءَنِ الزَّيْدُنْ فَاَكْرَمْتَهُ جَاءَنِ الزَّيْدُنْنَنْ تَابِعُ اُلُ فَاَكْرَمْتَهُ اَكْرَمْتَهُنُنْ مَهَلِّ اِرَبِ yoktu. Niye göre? Çünkü جَاءَنِ الزَّيْدُنُنْ مَهَلِّ اِرَبِ yoktu. جَاءَنِ الزَّيْدُنُنْ niye مَهَلِّ اِرَبِ yoktu? جَاءَنِ الزَّيْدُنُنْ niye مَهَلِّ اِرَبِ yoktu? Niye اِرَب مَهَلِّنْدَ اِلَشْمِي Müstənifədir, kəlam ona başlayır. Cümlə ona başladı da. Cani Zeydun. Müstənifədir. Fəəkirəmtəhu da ondan tabidir. O Cani Zeydunun heç bir irabı olmadığına görə Fəəkirəmtəhunun da heç bir irabı yoxdur məhəllən. Aydındır. Cani Ləzi Zarəni Və Əkirəmtəhu Cani Ləzi Zarəni və Əkrəmtəhu. Burada məhəlli şahid Əkrəmtəhudur. Əkrəmtəhu tabi olub Zarənidən. Zarənidən. Və Zarəninin məhəlli irabı yoxdur. Əkrəmtəhunun da məhəlli irabı olmayacaq. Niyə görə Zarəninin məhəlli irabı yoxdur? Əlləzi görə. Niyə əlləzidən olur? Əhsən, silədir də məhəllə irabı yoxdur. Hə? Məhəllə irabı da vaqə olmuyor. Ondan tabi olduğuna görə, silədən tabi olduğuna görə, bəli, onun məhəllə irabı olmayacaq. İzə ləm yəc əlil vav lil hal bi təqdiri qəd. Deyir, o zaman biz bunu o cümlədən tutaruq ki, məhəllə-i irabı olmayan cümlələrdən tutaruq ki, ləm yəcəlil vav lil hal. Bu vavı, vav-ı haliyyə tutmayaq, bir təqdir qəd. Qədi təqdirdə tutmaq olaq. Əgər vavı, bu əkrəmtəhunu
əvvəlində gələn vavı, vava haliyyə tutsuq, Əkrəm Tahu deyəcək, məhəllən mənsubdur. Niyə məhəllən mənsubdur? Çünki haldır. Aydındır. Amma əgər biz zarənidən tabi tutsaq onu, deyəcək ki, məhəlli yoxdur. Aydındır. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Ya Allah!